Azad edilən ərazilərdə vətən müharibəsindən sonra 63 min hektardan çox ərazi mina və partlamamış hərbi sursatlardan təmizlənib. Anamanın İdarə Heyətinin sədri Vüqar Süleymanov deyib ki, ümumilikdə 80.958 mina və partlamamış hərbi sursat zərərsizləşdirilib. Agentlik işğaldan azad edilmiş və müharibə təsirinə məruz qalmış ərazilərin minalardan, partlamamış hərbi sursatlardan, tərkibində partlayıcı olan qurğulardan və digər partlayıcı qalıqlardan təmizlənməsi istiqamətində fəal iş aparır.